Hamınızı salamlayıram. Mən Günel İsmailova. Bugün sizinlə emosional intellektin biznes və şəxsi həyatda rolu haqqında müzakirəyə başlayacağım. Bunu iki hissəyə bölürəm, çünki çox böyük mövzudur. Bugün ancaq bir hissəsini sizinlə müzakirə edəcəm. Daha sonra ikinci hissəni diqqətinizə çatdıracağım. Planımız ondan ibarətdir ki, EQ yoxsa IQ mu bizim üçün önəmlidir? EQ-nun 5 əsas komponenti nədir? Bunu biləcəyi, EQ-nun formalaşması nə deməkdir? EQ bizə nə verə bilər? Komponentlər ümumi baxışı həyata keçirdəcəyik sizinlə. Sənə aid komponentlərin təhlilini edəcəyik. Xülasə və sonda kiçik bir tapşırıqla bugünkü təqdimatımıza yekunlaşdıracağıq. EQ yoxsa IQ? Əslində, bugünə qədər, bir neçə il öncəyə qədər əsas öndə olan IQ olub. Universitetə daxil olarkən verdiyimiz testlər, bilik səviyyələrimizin ölçülməsi və s. IQ rasional idrak deməkdir. Bizim bilik bazamızı, məntiqi təfəkkürümüzü formalaşdıran bir sistemdir. Bu, hər kəsə gördüyü işi anlamaq, dərk etmək və nəzəri cəhətdən düzgün tətbiq etmək üçün lazımdır. Bizim biznesimiz üçün bu nə deməkdir? Ümumiyyətlə, biznesimizin incəlikləri nələrdir? 21 gün nə deməkdir bizim biznesdə? Online ofisimiz nədən ibarətdir? Otaqlarımız nələrdir? Bonus balı nə deməkdir? Rekrutlaşdırma nə deməkdir? 3 qızıl qayda nə deməkdir? İkinci qol yaratmağın hansı üstünlükləri var və s. və ilə axır. Bunlar bizim bizneslə bağlı əldə etdiyimiz biliklərdir və onları tətbiq edərkən əldə etdiyimiz bacarıqlardır. EQ isə emosional intellekt deməkdir. Emotional quality. Bizim hisslərimizi, emosiyalarımızı düzgün anlamaq, onları idarə etmək və beləcə başqalarının da hisslərini anlayaraq hörmət etmək bacarığıdır. Bununla biz IQ vasitəsilə əldə etdiyimiz bilik və bacarıqları tətbiq edərkən, EQ-dan da istifadə etdiyimizdə daha uğur qazanmış oluruq. Bizim biznesdə bunu necə tətbiq edirik? Biz bilirik ki, rekrutlaşdırmanı necə həyata keçirdirik? Rekrutlaşdırırıq, elanlarımızı yerləşdiririk, bizə müraciət edənlərə suallarımızı veririk və onların bizə verdiyi qeyri-adekvat, heç də xoş olmayan, bəzi böhtan xarakterli və yaxud düzgün informasiya əldə etmədikləri baxımından olan fikirlərinə bizim verdiyimiz reaksiya. Əgər biz onlar qədər həssas yanaşırıqsa, daha doğrusu emosional cavab veririksə, biz öz biznesimizi kölgə altına salırıq. Tutalım, bizə deyəndə ki, burada sizdə, məsələn, piramida sistemidir. Biz onlara cavab versək ki, piramida sistemi hər yerdə var, bu yaxşı sistemdir. Burada nə var ki, siz heç nəyi düzgün dərk etmirsiniz dediyimiz zaman. Və bunu, indi mən burada bunu sakit tonda deyirəm. Bəzən biz bunu çox əsəbi şəkildə deyirik. Çünki biz axı bilirik ki, burada tətbiq edilən sistem necə sistemdir. Biz burada komanda şəklində necə inkişaf edirik və biz bilirik ki, insanlar düzgün məlumatlı deyillər və biz buna qıcıqlanırıq. Gərginlik yaranır bizdə və biz o gərginliyimizi qarşıdakı tərəfə ötürdüyümüz zaman, o zaman nə baş verir? Həmin adamı itirmiş oluruq. Amma biz öz peşəkarlığımızı saxlamaq çərçivəsində emosiyamızı tanıyırıq və insana düzgün məlumatı çatdırırıq ki, bəli, burada bu sistemdən istifadə olunur. Bu sistem əslində dövlət strukturlarında da var olan sistemdir. Bu sistem A, B, C, D, E kimi bizneslərin qurulmasında da istifadə olunan sistemdir. Bu sistemin düzgün tətbiq edilməsi önəmlidir ki, bizdə bunlar bu cür nə tətbiq edilir və s. kimi ümumi məlumatları verdiyimiz zaman nə baş verir? 1. Qarşıdakı insan düzgün məlumatlanmış olur. 2. Bizim səmimi və düzgün biznes qurucuları olduğumuzu anlayır. 3. Ola bilər ki, biz onu qazanmırıq.
bizi ilə olmur, amma o öz ətrafına bizim haqqımızda yaxşı sözlər deyir. Və ola bilər ki, gələcəkdə ya özü, ya da başqa bir adamları bizim komandamıza qazandıran şəxslərdən biri olur. Beləliklə, bir insanın həm peşəkar, həm də şəxsi həyatda uğurlu olması üçün idrakin iki elementindən tətbiq etməsi əhəmiyyətlidir. Hər iki elementi də tətbiq etməli. Bayaq verdiyim misalda biz öz biznesimizi yaxşı bildiyimizə görə düzgün məlumatlar verə bildik. Yəni, burada bizim həm IQ-muz işə düşdü, eyni zamanda biz öz hissimizi tanıdıq, emosiyamızı düzgün idarə etdik və bizdə olan bilikdən düzgün istifadə edə bildik, qarşı tərəfə düzgün çatdıra bildik. Biz lider oluruqsa və yaxud hər hansı bir komandanı idarə ediriksə, o zaman IQ-nu yüksək dərəcədə tətbiq etməliyik. IQ-nu isə yüksək dərəcədə tətbiq etmək üçün onun 5 komponentini bilmək lazımdır. Bu komponentlər nələrdir? Özünü dərk, özünə nəzarət, həvəsləndirmə, ictimai bacarıqlar və empatiya. Əslində, bu qeyd edilən komponentlər illərlə bizlərə universitetdə hansısa bir dərslərin, psixologiya kimi və s. kimi dərslərinin içərisində ayrı-ayrı mövzular şəklində, təlimlər şəklində, empatiya ilə bağlı kifayət qədər çoxlu sayda təlimlər var. Həvəsləndirmə ilə bağlı, motivasiya ilə bağlı çoxlu sayda təlimlər var, audio təlimlər var, yazılar var. Amma bu komponentlər 5-i birində, məhz 5-inin bir yerdə tətbiq edilməsi IQ-nu təşkil edir. Və bu 5-ini bir yerdə düzgün tətbiq edən insan IQ-su yüksək olan insan sayılır ki, indi hal-hazırda dünyada uğur qazanan insanların əksəriyyətində IQ göstəricisi yüksəkdir. Özünü dərk, gəlin indi biz bu komponentə, 5 komponentə ümumi baxaq, daha sonra biz bunların üçünü təhlil edəcəyik sizinlə. Özünü dərk, öz əhval-ruhiyyənizi, emosiyalarınızı və məqsədlərinizi eləcəcə də onların digərləri üzərində təsirini dərk etmək qabiliyyəti deməkdir. Özünə nəzarət, dağıdıcı impuls və əhvalınıza nəzarət etmək və onları istiqamətləndirmək bacarığıdır. Eləcə də hərəkətə keçməzdən əvvəl düşünün şüarı ilə yaşamaq deməkdir. Həvəsləndirmə, daha çox özünü həvəsləndirmə, pul və status çərçivəsindən kənar səbəblər üçün də işləmək həvəsi, eləcə də enerji və dəyanətlə məqsədlərə çatmaq arzusu deməkdir. İctimai bacarıqlar, münasibətləri idarə etmək, ümumi maraqlar tapmaq və qarşılıqlı anlaşmaya müvəffəq olmaq səriştəsidir. Empatiya isə digərlərinin nə hiss etdiklərini anlamaq, onları dərk etmək və onlarla emosional reaksiyalarına müvafiq şəkildə davranmaq deməkdir. Biz bugün sizinlə əsasən bizim özümüzə, yəni fərdi şəkildə məndən başlayan, səndən başlayan 3 komponenti daha ətraflı təhlil edəcəyik. Özünü dərki, özünə nəzarəti və özünü həvəsləndirməni. Belə ki, bu 3 komponenti düzgün tətbiq etdikdən sonra biz digərlərlə ünsiyyətdə daha çox uğur əldə edə bilərik. Lakin bu komponentləri keçməzdən öncə IQ-nun 4 əsas xüsusiyyətləri haqqında hansı xüsusiyyətlərlə o formalaşır, bu haqda məlumatı sizə verim. Emosiyalarımızı dəqiqliklə qavramaq, dəyərləndirmək və ifadə etmək bacarığı ilə formalaşır. Öz şəxsi emosional təcrübələrimizdən səmərəli ünsiyyət qurmaq üçün və digərlərinin nə hiss etdiklərini həssaslıqla müəyyənləşdirmək üçün bu empatiya deməkdir. İstifadə etməklə yaranır. Emosiyaların özlərinin nədən ibarət olduqlarını dərk etmək, onlarda olan biliyə giriş əldə etməklə yaranır. Öz emosional və intellektual inkişaf və nailiyyətimizi sürətləndirmək üçün emosiyalarımıza nəzarət etmək bacarığı ilə yaranır. IQ-nun düzgün tətbiq edilməsi bizə nə verir? Sualını versəz, minimum aşağıdakıları verir. İş fəaliyyətimizi, yəni performansımızı yaxşılaşdırmaq üçün qurucu tənqid etmək
və tənqidi qəbul etmək bacarığı yaranır bizdə. Biz bir komanda şəklində işləyirik və komandamızda hazırladığımız elanlar olsun, təlimlər olsun və s. olsun. Biz bunu ümumi müzakirəyə buraxdığımız zaman biz artıq özümüzü tənqidə açıq göstəririk. Tənqidə açıq göstərmək bir məsələdir, tənqidi qəbul etmək başqa məsələdir. Bizə qurucu tənqid edildiyi zaman biz onu qəbul edib, təhlil edib, özümüzə lazım olanı götürüb tətbiq etməyə başlayırıqsa, biz özümüzə kənardan deməli baxa bilirik. Məsələn, mən əgər deyirəmsə ki, mən intervyular aparıram, müsahibələr aparıram, amma müsahibələrim nəticə vermir. Əgər mənim sponsorum, mənim biznes, məndən yuxarıda duran biznes partnerum mənə deyirsə ki, gəl Günel, mən səni ilə bir yerdə müsahibədə iştirak edim, daha sonra sənə müəyyən qeydlərimi paylaşım. O mənim müsahibəmi dinləyir və görür ki, mən müsahibədə verilən suallara biraz aqresiv cavab verirəm, biraz yuxarıdan aşağı baxan tonla cavab verirəm və s. Və bunu mənə qurucu tənqid, məni qurucu tənqid edərək deyirsə, mən artıq özümə kənardan baxmaq üçün bir alət əldə etmiş oluram. Mənim həmin bu sponsorum və mən onu qeydlərini götürüb başlayıram, özümü düzəldirəmsə, mənim növbəti müsahibələrim daha uğurlu olur. Baxın, burada mən yenə də qurucu tənqidin üzərində dururam. Çünki ola bilər ki, həmin an mənim sponsorum mənim səhvimi görür və mənə çox aqresivcəsinə öz qeydlərini məni ilə paylaşır. Bu halda o nə etmiş olur? Bir, məni ruhdan salır. İki, məni itirir. Üç, itirməkdən də pis, mənim özümə inamımı azaldır. Amma əgər o mənə deyirsə ki, bax Günel, sən burada bunu yaxşı elədin, amma bu hissədə bunu belə deyil də bu cür etsəydin, mən sənin yerində olsaydım, bunu bu cür edərdim kimi cümlələrdən istifadə edərək mənə öz fikrini bildirdiyi zaman o məni qazanır və mən onun qeydlərini qəbul edirəm. Razılığa gəlmək və qərar vermək üçün münaqişəni həll etmək bacarığı bizə verir EQ. İnsanların olduğu yerdə münasibətlər olur, münasibətlər olduğu yerdə mütləq şəkildə fikir ayrılığı olur və fikir ayrılığı pis bir şey deyil. Fikir ayrılığı olduğu yerdə bəzən mübahisə, hətta münaqişə olur. Münaqişə nə zaman yaranır? Fikir ayrılığına emosional gərginliklə yanaşdığımız zaman. Hər kəsin fərqli fikri ola bilər, fərqli fikirlərin ortaq bir məxrəcə gətirilməsi nə zaman baş verir? Hər iki tərəfdə, əgər emosional cəhətdən, EQ cəhətdən yüksək səviyyəli insanlardırsa, onlar fərqli fikirləri düzgün təhlil edə bilirlər, razılığa gələ bilirlər və müəyyən düzgün qərarlar qəbul edə bilirlər. Böhran zamanı aktivliyi qoruyub saxlamaq üçün maneələri dəf etmək. Məsələn, bizim biznesimiz elə bir biznesdir ki, burada bizdən başqa komandalar da var, bizdən başqa cəryanlar da var, istiqamətlər də var, düzdürmü? Bizim komandanın qurduğu sistem stabil, səmimi və həqiqətən komanda şəklində qurulmuş bir sistemdir. Lakin biz təkik də, yəni komanda olaraq biz hələ ki var olduğumuz saydayıq. Sayımız artdıqca biz daha çox alacağıq və beləliklə də düzgün informasiya cəmiyyətə paylanmış olacaq. Amma hələ ki, biz bunun üzərində işləyirik və istər bizim biznesimiz olsun, istər bizim biznesimizdən tamam fərqli bir biznes olsun, bunların yaratdığı mənfi əks sədalar var. Bu bir növ bizim üçün böhrandır. Düzdür? Həmin böhran şəraitində biz nə edirik? Əgər biz deyiriksə ki, işi düzələr, amma heç bir şey etmirik, fikir vermiriksə, o zaman həqiqətən heç düzəlmir. Əgər biz, vay, mən nə edəcəm, mən heç nə edə bilmirəm, vay, yenə bu da oldu, nə pis oldu, ruhdan düşürük o zaman, geriyə addım atmış oluruq.
Amma hər hansı bir böhran şəraitində, gərginlik şəraitində biz strateji düzgün addım ata biliriksə və o addıma doğru irəlləyiriksə, o zaman biz oradan uğurla çıxmış oluruq. Bu da emosiyanın idarə edilməsidir. Çünki böhran zamanı biz nə edirik? Qorxuruq, təşvişə düşürük, həyəcanlanırıq. Və o zaman, o da emosiyalarda da geri çəkilirik, ruhdan düşürük. Və yaxud geri çəkilmirik, addımlarımızı atırıq, strateji, düzgün addımlar atırıq və qabağa gedirik, fərqlənirik, parıldayırıq. Daha çox insan cəlb edə bilirik. Seçim yenə də bizimdir. Hansını emosiyalarımızı düzgün idarə edib uğur qazanırıq, emosiyalarımız bizi idarə edir, uğursuzluğa düçar oluruq. Digərlərini yaradıcılıq, nailiyyət və iş məmnunluğuna doğru həvəsləndirmək. Bu, əsasən həvəsləndirmə məsələsidir. Mən əgər özüm-özümü həvəsləndirə bilirəmsə, təbii ki, özüm-özümü həvəsləndirmək üçün özümü dərk etməliyəm, özümə nəzarət etməliyəm və bu mənə özünü həvəsləndirmə alətlərinə bir növ yol açır. Mən özümü həvəsləndirə bilirəmsə, bu mənim daxili motivasiyamdır və mənim daxili motivasiyam yüksək olduğu zaman mən pozitivlik şüası saçmağa başlayıram və bu şuadan digərlərdə yoluxur və bu pozitivlik bütün komandada var olmağa başlayır ki, bu da digərlərini daha çox işləməyə, daha çox uğur qazanmağa sövq edir. İndi gəlin sizi ilə keçək bu komponentlərə ayrı-ayrılıqda təhlil etməyə. İlk 3 komponenti, yəni səndən başlayan komponentləri. Özünü dərk. Özünü dərk üçün xüsusi testlərlə yanaşı, məsələn, Cohari pəncərəsi adlı çox yaxşı bir test var ki, onu edərək, o testi edib sonra onu təhlil uzundur. O testi edərək biz özümüzün hal-hazırda nə dərəcədə özümüzü dərk edirik, nə dərəcədə başqaları ilə öz hisslərimizi paylaşa bilirik, nə dərəcədə özümüz özümüzü tanıyırıq, nə dərəcədə digərləri bizi tanıyır, biz bundan agahıq və yaxud agah hətta deyilik, bunu müəyyənləşdirə bilirik. Və yaxud heç bu test olmasın, başqa testlər olmasın, ən sadəsi, ən sadə alət özümüzə kənardan baxmaq, özümüzü obyektiv şəkildə müşahidə etmək və düzgün təhlil etmək bacarığıdır. Məsələn, hansı vəziyyətdə hansı emosiyanı hissi keçirdirik? Bunu nəyə görə belə hiss edirik? Və bu başqalarına necə yansıyır kimi suallara özümüzdə cavab tapmaqdır. Hətta o sualları verib qeydlər aparmaqdır. Baxın, bu özünü dərkin ən sadə alətidir. Yəni, bununla biz emosiyalarımızı maddiləşdiririk, adlandırırıq, ad veririk və maddiləşdirdiyimiz üçün emosiyalar bizi deyil, biz emosiyaları idarə edirik, onu əlimizə alırıq. Məsələn, əgər mən bugün onlayn ofisimizə daxil olub deyirəmsə, bilirsiniz, mən bugün hirsliyəm deyirəmsə, bu bir məna kəsb edir. Amma mən deyirəmsə ki, mən indi hal-hazırda özümü əsəbi hiss edirəm, bu tamam məna, başqa məna kəsb edir. Əslində, ilk baxışdan eyni sözlər kimi səslənir. Amma birinci halda mən hirsin özü oluram. Yəni, o emosiya məni idarə edir, mən hirsliyəm, mən hirs bombasıyam, indi ətrafa negativlik saçacam deyirəm. İkinci halda isə mən hal-hazırda hansı hissi keçirdiyimi deyirəm. Hə, mən indi çox əsəbiyəm. Və mən bunu deyəndə özüm-özümü dinləyirəm, özüm-özümə kənardan baxıram və alternativ başqa-başqa suallar yaranır. Niyə əsəbiyəm? Əsəbi olmalıyam mı? Əsəbi özümdən uzaqlaşdırmaq üçün nə etməliyəm? Bu əsəb mənə nə gətirəcək? Və s. kimi min çox sayda suallar yarana bilər. Və həmin anda mən nə etmiş oluram? Əslində, pauza vermiş oluram. Əsəbi əlimə alıram, həmin o əsəb hissini. Və mən hissi idarə edirəm, his məni yox.
İlk səslənəndə, mən də bunu ilk vaxt eşidəndə, mənə bu çox qəribə gəldi və uzun sürən bir proses kimi göründü. Amma bunu illərlə tətbiq etdikdən sonra mən gördüm ki, bu o qədər də uzun sürən bir proses deyil. Bu ani artıq tətbiq etməyə başladığımız an və bu vərdiş halını alır və bunu etmək asan da olur. Bir neçə saniyədə belə biz bu sualları cavablandırıb özümüzü təhlil edə bilirik. Başqa sözlə desək, özümüzü dərk etmiş oluruq. Özümüzü dərk etdikdən sonra başlayırıq özümüzə nəzarət etməyə. Yəni, özümüzü dərk edirik və bilirik ki, biz hansı məsələlərdə əsəbləşirik, hansı məsələlər bizi ruhdan sala bilər, hansı məqamlar bizi həvəsləndirə bilər, hansı məqamlarda biz sevinirik, hansı məqamlardan biz qorxuruq və s. və ilaxır. Və bunu bildikdən sonra biz nə edirik? Özümüzə nəzarət edirik. Emosiya əsasən 3 komponent arasındakı əlaqədir. Qavrama və yaxud düşüncə, fizioloji reaksiya və davranış, yəni hərəkətlər. Emosiyalar heç nədən meydana çıxmır. Onlar ya xarici, məsəl üçün, həyat yoldaşımızdan, qardaşımızdan, bacımızdan hər hansı bir mübahisə olub və əsəbləşmişik, nə olub? Gərginlik anı yaşayırıq. Yaxud şiddətli baş ağrısı, daxili, yəni daxili amillərdən və hadisələrdən asılıdır. Başımız ağrıyır və ağrı bizə əsəb gətirə bilər və yaxud yuxusuz qalmışıq bizə əsəb gətirə bilər. Bu üç komponent, bayaq qeyd elədiyim, qavrama, fizioloji reaksiya və davranış, bu üç komponent bir sistem şəklində fəaliyyət göstərir və hər biri digər ikisinə təsir edə bilir. Məsələn, əsəbilik üzün qızarmasına, yaxud da qan təzyiqinin artmasına səbəb olur. Lakin əsəbi halda biz dərindən nəfəs alırıqsa, çiyinlərimizi boşaldırıqsa, qəzəbimizi aradan qaldıra bilərik və yaxud onu azalda bilərik. Və yaxud balkona çıxıb nəfəs ala bilərik və yaxud el arasında belə bir söz var. Əsəbisən keç suyu iç kimi. Əslində bu emosional intellekti öyrənməyə başlayandan sonra mən o el məsələlərinə artıq fərqli bir prizmadan yanaşmağa başladım və anladım ki, hər bir deyilən sözdə həqiqətən bir hikmət var. Bizə özünə nəzarət nə verir? Hansı halda nə etməliyik ki, emosiya bizi deyil, biz emosiyanı idarə edək? Məsələn, birinə görə əsəbləşəndə həqiqətən nəfəs almaq rahatlıq verirsə, digəri üçün əsəbləşən halda danışmaq, amma danışarkən öz tonuna fikir vermək, jestlərinə fikir vermək, istifadə etdiyi sözlərə fikir vermək və s. kimi bu kimi məsələlər sakitləşdirə bilər. Digəri üçün çıxıb biraz pauza vermək sakitləşdirə bilər və s. Burada önəmli olan bizə uyğun olan düzgün aləti seçib özümüzə və ətrafımızdakılarla ünsiyyətdə onu tətbiq etməkdir. Özümüzə nəzarət edərkən siz nə əldə etmiş olursunuz? Təşviş, qəzəb və ya qorxu kimi güclü hisslərinizi zəiflədə və bununla da digərlərinə əsaslı emosional cəhətdən düşüncəli cavablar verə bilərsiniz. Məsələn, bəzən olur ki, hər hansı bir situasiyaya düşürük, çox əsəbləşirik və evə qayıtdıqdan sonra deyirik ki, ayda, kaş ki, orada bu sözü də deyərdim. Niyə demədim? Niyə demədim? Çünki həmin vaxtı qəzəb məni idarə etməyə başlayır və mən düşünə bilmirəm. Amma mən əgər, tutalım, mən qəzəbləndiyim an dərindən nəfəs alıramsa və yaxud nəsə cızma qara eləyirəmsə dəftərdə, müxtəlif alətlər var bunu ilə bağlı. Hansısa bir alətdən istifadə edirəm, özümü sakitləşdirirəmsə və yaxud kağızı əlimdə sıxıramsa, özümü sakitləşdirirəmsə, agresiv olmayan alətlərdən burada söhbət gedir də, özümü sakitləşdirirəmsə, mən qarşı tərəfə fikrimi düzgün çatdıra bilirəm. Davranış modellərinizin sizin əleyhinizə işlədiyini dərk edə və onları hədəflərinizə çatmaq üçün dəyişdirmək məqsədi ilə yollar axtara bilərsiniz. Məsələn, mənim üçün həmişə deyirlər ki, günün sən emosionalsan.
Bu, yaxşı mənada da ola bilər, pis mənada da ola bilər. Bəli, mən emosionalam, mən amma komanda ilə işləyirəmsə, mən emosionalam və çox qışqıraraq danışıramsa, bu nə ola bilər? Komanda məndən irgah olar, komanda məndən üz çevirər, komanda ruhdan düşər, komanda məyus olar. Mən bunu dərk edirəmsə vaxtında, öz davranışımı komandaya qarşı dəyişə bilərəm və komanda ilə düzgün şəkildə işləyə bilərəm. Ona görə də özümüzə nəzarət bizim digərləri ilə işləməyimizə və ümumi hədəflərimizə çatmağımız üçün olduqca önəmlidir. Gərgin vəziyyətdən nə vaxt uzaqlaşmalı olduğunuzu öyrənə, müvazinətinizi bərpa etmək və müsbət dünya görüşünüzü yenidən əldə etmək üçün özünüzü sakitləşdirə bilərsiniz. Yenə də eyni məsələ, mən özümə nəzarət edərkən nə edim ki, həmin o gərginliyi ümumiyyətlə heç düşməyim? Nə edim ki, düşdümsə gərginliyə, nə edim ki, mən o gərgin vəziyyətdən çıxım? Kimi üçünsə, öz övladının şəklinə baxmaq belə yetərlidir. Məsələn, mənim atam deyirdi ki, mən işdə əsəbləşəndə mənim oğlumun, Məhəmmədin şəklini açıram, telefonunda baxıram, sakitləşirəm. Bu, onu həmin o gərginlikdən çıxardır. Bu, alətlərdən biridir. Yəni, emosiyanı idarə etmək üçün, onu nəzarətdə saxlamaq üçün istifadə etdiyi alətlərdən biridir. Biz özümüzü dərk etdik, özümüzə nəzarət etdik və indi gəlin sizindən özünü həvəsləndirmə nədir? Onu ilə bağlı bir-iki nüansa baxaq. Bizi motivə edən xarici və daxili amillər var. Məsələn, kimsə bizə əhsən deyir, biznesi qururuq, axırda həcmli endirimimiz olur, biznesi qururuq, axırda mükafatlarımız olur və s. Bunlar xarici amillərdir, yəni başqasından asılı olan amillər. Bunun bu və ya digər şəkli dəyişəndə bəlkə də biz həvəsdən düşə bilərik və yaxud daha çox həvəslənə bilərik. Yalnız daxili amil bizim motivasiyamızı tam və kamil edə bilər və buna pozitiv düşüncə dəstək ola bilər. Pozitiv düşüncə nə deməkdir? Hər bir şey həyatda atdığımız hər bir addıma öyrənmək kimi baxsaq, hətta atdığımız addımın sonunda uğursuzluq olsa belə, biz buna öyrənmək kimi yanaşdığımız an biz pozitiv düşünürük. Deyə bilərsiniz ki, əgər Günəlsan burada uğursuz olduqsa, burada öyrənmə nədir? Burada pozitivlik nədir? Bu sualı verə bilərsiniz. Burada öyrənmə odur ki, mən bildim ki, mən bu addımı ataraq uğursuz oldum. İkinci dəfə mən bu addımı atmayacağım. Mən bu addımı ataraq uğursuz oldum və yenidən nə etməliyəm? Necə edim ki, sonda uğur qazanım? Sualını özümə verdiyim zaman mən artıq pozitiv düşüncəyə köklənmiş oluram. Və bu, məni hərəkətə gətirən amil olur. Bu nədir? Mənim daxili motivasiyamın yüksək olması deməkdir. Və mənim daxili motivasiyam bu biznesdə əsas odur ki, mən özüm özümün ağasıyam. Mən özümün inkişaf tempimi özüm müəyyənləşdirirəm. Təbii ki, mənim hədəflərim var, məqsədlərim var. Təbii ki, mən də çox qazanmaq istəyirəm. Yaxşı səyahətlər eləmək istəyirəm, yaxşı evlərdə qalmaq istəyirəm, maşınımın əla olmasını istəyirəm və s. və ilə axır. Amma məni ən çox motivə edən, daxili motivasiyamı yüksək tutan odur ki, mən özüm özümün rəhbəriyəm burada. İnkişaf tempimi də özüm müəyyənləşdirirəm. Özünü həvəsləndirməni hədəflərlə reallaşdırmaq olur. Müntəzəm, davamlı əsaslarda ciddi hədəfləri təyin etmək bizim əhval-ruhiyyəmizi yüksək səviyyədə saxlamağımıza yardım edər. Hədəfləri müəyyənləşdirərkən onu uğurlu etmək, yəni ondan ilham almaq üçün onları əl çatan etməliyik, həm də hədəflərimiz zəhmət tələb edən hədəflər olmalıdır. Əgər siz aşağı hədəflər təyin edirsinizsə, sıxıntı keçirəcək və həvəsdən düşəcəksiniz. Sizin hədəfiniz həddən artıq yüksək olarsa, cəsarətinizi itirəcəksiniz və bu işdən əl çəkmək riski ilə üzləşə biləcəksiniz. Çox bəsit misal gətirim. Məsələn, deyək ki, mən çəkimi azaltmaq istəyirəm və bunun üçün addım atıram da, hər gün gəzirəm. Gəzmək üçün əgər mən
gündə 100 addım atacam kimi hədəf müəyyənləşdirirəm sözümə. Bu, çox sadə bir hədəfdir. Mən evdə elə mətbəxtdən içəriyə getsəm, içəridən mətbəxə gəlsəm, uşağın dalınca bir-iki dəfə evdə oyana-boyana getsəm, mən 100 addımı asanlıqla atacam. Və bu nə olacaq? Mən sonda bezəcəm bundan. Mən addımı, gündəlik addım hədəfimi 100 min qoysam, bu real deyil. Və mənim hal-hazır ki, belə deyək də, həyat aktivliyimə də heç uyğun deyil. O zaman mən tez ruhdan düşəcəm, çünki deyəcəm ki, mən bunu reallaşdıra bilmərəm. Amma mən gündəlik gəzmə hədəfimi, addım atma hədəfimi 4000, 5000 qoysam, bu daha realdır. Evin içərisində addım atıram, uşağı həyətə düşürdürəm, addım atıram, hər hansı bir marketə gedirəm, addım atıram, gəzintiyə çıxıram, addım atıram və s. Və beləliklə, bir müddətdən sonra mən hədəfimi biraz daha artırıram, biraz daha artırıram. Bu neyini məni hər zaman müsbət tonusda saxlayır. Hədəflərin ilham mənbəyi kimi istifadə edilməsinə dair bir sıra əlavə məsləhətlər bunlardır ki, böyük, çox iddialı hədəfə malik isə onu daha kiçik hədəflərə ayıraq. Daha kiçik olan və idarə oluna bilən hədəflərin öhdəsindən gəlmək asan olur və bunun nəticəsində siz cəsarətinizi itirmirsiniz. Siz sükanı öz əlinizdə saxlayaraq diqqətinizi hədəflərinizə doğru yönləndirmiş olursunuz. Məsələn, əgər bizim ən böyük hədəfimiz icraçı direktor olmaqdırsa, o zaman biz bunu 3 aylıq, 6 aylıq, 1 illik hədəflərə bölməliyik. Hər kiçik hədəfə nail olmaq sizə inkişaf duyğusu bəxş edir. Bu isə öz növbəsində sizin özünə inam hissinizi və nikbinliyinizi möhkəmləndirir. Hədəflərə nail olmaq istiqamətində inkişafınızı etiraf edin. Bunu müsbət yönlü gücləndirmə və həvəsləndirmə hesab edin. Buna görə biz təlimlər edirik. Buna görə deyirik ki, daim öyrənmək olduqca vacibdir. Çünki insan var olduqca öyrənmək, öyrənmək və yenə də öyrənmək lazımdır ki, inkişaf olsun. Öyrənmə olan yerdə yalnız inkişaf olur. İndi bu hissənin xülasəsinə gələk, EQ özünü dərk, özünə nəzarət və özünü həvəsləndirmə ilə başlayır. İnsan özünü düzgün dərk etdikdən sonra onun digərləri ilə ünsiyyəti və onları anlaması da daha rahat olur. Növbəti hissədə isə sizə EQ-nun digərlərinə qarşı necə tətbiq edilməsi ilə bağlı qeydlərimi paylaşacağım. Lakin onu daha faydalı etmək üçün sizə bir tapşırıq verəcəm. Özünü dərk hissəsi ilə bağlı özünüzə kənardan baxın. Hansı emosiyanız ətrafınıza necə təsir edir? Ətrafınızdakılar sizin reaksiyalarınıza nə deyir? Bunlarla bağlı qeydlərinizi özünüz üçün müəyyənləşdirin. Bir bəyəndiyiniz və bir bəyənmədiyiniz emosiyanızı müəyyənləşdirin. Yəni, emosional reaksiyanızı müəyyənləşdirin. Və bunu müəyyənləşdirdikdən sonra mənfi emosional reaksiyanızı nəzarətə alın. Məsəl üçün, əsəbləşirsiniz, əsəbləşəndə nəsə edirsiniz? Tutalım ki, hansısa bir çox gərgin, qırıcı bir sözlərdən, jestlərdən istifadə edirsiniz. Bunu nəzarətə alın. Onun əvəzinə nəfəsmi alacaqsınız, pauzamı verəcəksiniz, gülübmü keçəcəksiniz, artıq həmin o düşdüyünüz mühitə uyğun olaraq nə edəcəksinizsə, onları tətbiq etməyə başlayın və özünüzə ən uyğun olan aləti müəyyənləşdirin. Böyük hədəfə doğru kiçik məqsədlərinizi yazın. Və bir həftə üçün məqsədlərinizə dair addımlar planı müəyyən edin. Mən sizin yerinizdə olsam, bu 21 gün üçün hədəfinizi müəyyənləşdirərdim. Dövriyəm nə qədər olacaq, nə qədər insan rekrutlaşdıracam və s. bunu müəyyənləşdirərdim. Və bununla bağlı konkret planlarımı yazardım. Çünki yalnız məqsədlərlə bağlı yazdığım plan və 21 günün sonunda onları baxış keçirdəndə nələri etmişəm, nələri edə bilməmişəm, nəyə görə edə bilməmişəm, öyrənmə kimi yanaşdığım anda
məndə özünə həvəsləndirmə meyarı daha yüksək olur, deyə düşünürəm. Hər hansı bir suallarınız olarsa, xahiş edirəm, bizim kanalımızda o suallarınızı verin. Ümid edirəm ki, faydalı və maraqlı bir məlumatlar oldu sizin üçün. Mən şəxsən peşəkar və şəxsi həyatımda hələ də bunu tətbiq edirəm, hələ də bunun hissələrini öyrənirəm. Diqqətiniz, vaxtınız üçün təşəkkür edirəm. Çox sağ olun.